Sorgun məlim məskin dedi 3+3 platforması ilə bağlı. Bu hal-hazırda Cənubi Qafqaz üçün Türkiyə tərəfindən irəli sürülmüş bir ana xəttdir, belə deyək. Gələcəkdə regionda sülhün və barışın təmin olunması baxımından, çünki əslində bütün 6 ölkəyə bunun çox böyük sosial dividendlər ola bilər. Siz necə necə yanaşırsınız 6lı platformanın perspektivinə? <laughs> Outlook platformasının biz məntiqinə baxsaq, əsas orada minimal məqsəd ondan ibarətdir ki, müharibə olmamalıdır. Müharibənin olmaması üçün Azərbaycan və Ermənistan arasında iqtisadi kommunikasiyalar bərp olunmalıdır. Bu kontekstdə məsələyə yanaşırıqsa, əgər Ermənistan Azərbaycan mənə bir platforma yaradırsa, biz regionda Gürcistanı kənarda qoya bilmərik. Xatırlayırsınız, məsələn, Xanad Prezident məsələ ilə bağlı birinci dəfə bəyanat verirkən, orada nədirsə oldu, Gürcistanın adı birinci versiyada səslənmədi. Həmin dövrdə sosial şəbəkələrdə necə bir reaksiya də çıxmışdı. Ona görə də burada məntiq ondan ibarətdir ki, Azərbaycan, Ermənistan müəyyən bir platformada sıx iqtisadi əlaqələr qurmalıdır. Bu kontekstdə Gürcistanı kənardan qoymaq olmur. Bundan sonra isə artıq Azərbaycan, Gürcistanın Türkiyə ilə sıx əlaqələrini nəzərə alır və Türkiyənin regionun hər 3 ölkəsi ilə olan sərhəddini nəzərə alır. Yəni Türkiyə yeganə ölkədir ki, regionun hər 3 ölkəsi ilə müəyyən bir ə, ə, quru əlaqəsi vardır. Yəni Azərbaycanla Naxtavanda, Ermənistanla əlaqəsi var və Gürcistandadır. Türkiyəni siz əgər bu platformaya gətirirsinizsə, bu o deməkdir ki, Azərbaycanın strateji partnyoru platformada iştirak edir, Ermənistanın yox. Bu kontekstdə ə, artıq Ermənistan da strateji partnyor platformada iştirak etməlidir. Bu isə ə, ə, Rusiyadır və avtomatik olaraq yenidən əgər platformada Türkiyə, Rusiya iştirak eləyirsə, İranı kənarda qoymaq olmaz çünki bu anti-İran bir platforma kimi görülə bilər ola bilər. Yəni bu kontekstdə, yəni biz bu məntiqi nəzərə alsaq və qaydaq ki, ilkin yəni platforma realdır, real deyil. Platformanın minimal məqsədi var ki, bu Ermənistan iqtisadiyyatının Azərbaycan və türk iqtisadətlərinə müəyyən bir inteqrasiyasını təmin etməkdir. O inteqrasiya təmin olunduqdan sonra digər ölkələr arzularlarsa, yəni əgər İran üçün, Rusiya üçün, Gürcüstan üçün qanəedicidirsə ki, Azərbaycan ə, Ermənistan üzərindən çox sıx bir əməkdaşlıq edir və Türkiyə də burada var və bu üçlük bu formada qanə edirsə, tutaq ki, əgər burada Rusiya, Türkiyə öz hüquqlarını müəyyən qədər geridə qaldığını düşünmürlərsə, mən düşünürəm ki, minimal məqsəd kimi bu formada icra etmək olar və hətta ki, üç Qafqaz ölkəsi özü birləşib müəyyən bir formada izrila bilər amma üç Qafqaz ölkəsi birləşdikdə belə Türkiyəni kənarda qoymaq mümkün olmayacaqdır. Bəli Əhməd müəllim yanaşmadı. Yəni ola bilər. Bəli biz idealda bunu deyə bilərik. Amma fakt ondan ibarətdir ki, bu gün Ermənistan arxasında olan qüvvələr, bizim bəzi qonşu dövlətlərimiz hələ də siyasi problemin Azərbaycan və Ermənistan arasında çözülməsində Maraqlı deyillər. Onlar Qara Bağın dağlıq hissəsində əgər təxribatlar törədəcəklərsə, əgər Azərbaycanla bağlı provokasiyalar yol açacaqlarsa, təbii ki, iqtisadi Azərbaycan-Gürcüstan-Ermənistan bir evinin, iqtisadi evinin formalaşması bu yaxın perspektivdə müəyyən edilməməli. Bəli, Paşinyan bunu istəyir, Ermənistan təbii ki, istəyir ki, iqtisadiatı Türkiyə-Azərbaycanla açılsın. Biz də bunun marağındayıq. Siz dediniz kimi Türkiyə də bunun marağındadır. Amma Ermənistanın bu gün Ermənistan üçün hava bolusu olan ölkələr, Hı? yəni cənubdakı qonşumuz və şimaldakı qonşumuz Ermənistana bunu icazə verəcəklərmi? Məsələn, sərhədlərin açılması məsələsini, yaxud yani Zəngəzur dəhlizini. Bir də mən bayaq o Zəngəzur Mümkünsə siz dediyinizlə bağlı Əhməd Əbiyev ikincisin. Mən dediyim məsələ Zarı müəllim dediyini inkar etmir bu istiqamətdə. Yəni burada minimal məqsəd dedikdə biz nəyi nəzərdə tuturuq? Mən minimal məqsəd kimi yəni hal-hazırda onu gördüm. Yəni bir qədər böyüdülsə əlbəttə, məsələn, çox ölkə var ki, burada Əm digər olucuları mən yenə deyirəm. Yəni onlar nə dərəcə razıdılar, narazıdılar ki, onlar kənarda qalırlar və platforma daha xırdə bir formada. Mən yəni ona görə də platformanın ilkin məntiqini bu formada izah elədim. Gəldim. O ki qaldı, kimsə icazə verəcək, Ermənistanə verməyəcək. Mən o fikirlə tam razıyam. Ermənistanın gündəliyi, siyasi gündəliyi Ermənistanda formalaşdırılmır. Ermənistanın siyasi media gündəliyi Ermənistandan kənarda formalaşdırılır və biz elə ən Ermənistan mediyası. Məliqəliqəti regiondan kənarda, bizim regiondan kənarda formalaşır Ermənistan. Mm -hmm. Buyurun Sükan. Əlavə etmək istəyirəm ki, 3+3 platformasının əslində fəlsəfəsi ondan ibarətdir ki, regionda ümilikdə fərqli bir belə deyək, geosiyasi gücü yaratmaq. Əslində, yəni siz bəlkə də haqlısınız ki, bu yaxın gələcəyin işi deyil, amma əslində biz daha böyük qlobal məsələləri həll yəblər. Məsələn, burada ə, əslində kimin arasında yaranır ixtilaf? Gürcüstan və Rusiya arasında. Yəni digər övləkələr arasında belə demək mümkünsə münaqişənin belə də bu və ya digər şəkildə həll olunuğunu artıq söyləyə bilərik. Amma Gürcüstan və ə, Rusiya arasında problem kifayət qədər dərindir. Amma düşünülür ki, bu platformanın həyata keçirilməsi gələcəkdə illər sonra artıq bu böyük qlobal belə də problemlərdən birinin də həlli ilə sonlanıla bilər.